Baş sponsor Fitness Ad məhsulları. Sponsor Hell Energy. Təşkilatı dəstək Grand Hospital. Sağ olun, çox sağ olun alqışlara görə. Məni sayıb bugünkü gündə gəlmisiniz. Bugün bizim klinikamızın açılışıdır, əlaç klinikasının açılışıdır. Ümidvarıq ki, bütün xəstələrə, bütün bura gələn bizim pasiyentlərimizə bir əlaç tapacaq və bugündən etibarən əlaç klinikası sizin xidmətinizdədir. Nəzərinizə çatdırım ki, bizim klinikamızda sizi çox gözəl sürprizlər gözləyir, amma ilk növbədə bizim hörmətli jurnalistlərimizə istərdim ki, özümü təqdim edim. Mənim adım təbib doktordur, mən bu klinikanın baş həkimiyəm. Və təbii ki, bu klinikada mən kartof, soğan satmaqla məşğul olmayacaq. Bəli, bizim məqsədimiz xəstələrə durmadan kömək eləməkdir. Onlara şəfa verməkdir. Onların əlacını qılmaqdır. Ona görə də elə klinikamızın da adını çox gözəl belə kreativ bir ideya ilə əlac qoydum. Bəli, əlac klinikası bugündən sonra sizin xidmətinizdədir. Və bir şey xatırladım ki, biz burada pul qazanmaq üçün oturmamışıq. Biz qazancı fikirləşmirik. Bəli, mən istərdim ki, keçin bizim həkimlərimizin çox gözəl, çox savadlı, üzü nurlu həkimlərimizin təqdimatına. Beləliklə, istərdim ki... Üzr istəyirəm. Mən çörəyə almağa gedmişdim, yerimə adam qoymuşdum. Durun, keçin, gələyizə. Buyurunuz. Beləliklə, alqışlarınızla klinikamızın döyünən ürəkləri, vuran damarları, baxan gözləri, hətta deyərdim ki, qalxan təziqlərini sizə təqdim eləmək istəyirəm. Ətir xanım. Sən başamasın, ayaqınıza baxır itaxın. Amma demək ki, ərəb deyil. Ərəb deyil, Ətir xanımdır. Bir aramla danışın görək, nə deyirsiniz? Aramla, doktor. Başlıqda aramla. Deyirəm, zəhmət olmasa ayağınıza baxın, itaxın. Bura sizin atanızın xarabası deyil. Bura klinikadır, klinika. Ölürəm yıxışdırmaqdan. Çox salamat, müdafiə. Çox salamat. Qaqaq. Əziz jurnalistlərimiz, tanış olun. Bizim daha bir qoruyucu mələyimiz. Deyərdim ki, İbn Sina davamçısı. O, Hipokrat andına sadiq qalan... Deməli, mən bu klinikanın nevropatologuyam. Onsuz da günü-gündən əsəbləşən əsəblərimizi mən müalicə edəcəm. Mən... Mən deyirəm, burada danışıram, siz mənim sözü kəsirsiniz. Olmadı, buna hörmətsizlikdir. Hər birimiz nervliyik, hər birimizin nevropatologa ehtiyacımız var. Saxlan da, nə olur gözünlə sən burada el çalışsan. Bir səhv sənin gözünün qapaqlarını dizinə çəkəcəm. Nərdisiz özünüzü apara bilmişsiniz burada. Görmüşsünüz təbib doktor, gözümdən şapbaş olab əl çalır mənə burada. Dedim kifayətdir, bəsdir, mən burada söz danışıram. Məkdar, mən bu klinikanın nevropatologuyam və siz, əgər əsəbi sisteminiz pozğunluq varsa, mənə yaxınlaşıb, məndə müalicə ala bilərsiniz. Biz Hipokratın cəddinə and içmişik. Və
Bəli, bəli, çox yaxşı insandır, çox gözəl insandır. İndi isə, əziz jurnalistlər, dəyərli qonaqlarımız, mən sözü vermək istəyirəm bizim qardaş ölkədən gəlmiş, çox savadlı, çox bilikli bir uzmanımız var bizim. Tayfun Çolak Türkiyədən gəlmiş bizim qonağımız. Bəli, Tayfun Çolak artıq bizim klinikamızda işləyir. Tayfunu niyyətlə Bakıya gətirmək çox çətin idi. Biz onu Bakıya alladıb gətirdik. Onun pasportunu da uğurladıq ki, o heç yerə çıxıb getməsin. Tayfun bəy, Azərbaycana xoş gəldin. Təşəkkürlər abizim, qardaşlarım. Mən hepinizi çox seviyorum, tamam mı? Yəni, mən Azərləri hep sevdim. Mən Konya'dan gəldim kəndim. Azərbaycanı çox seviyorum, amma maalesef mən Azərlərdən, Azərbaycandan çox küçük bir şeylər öyrəndim. Bir şeyi duydum ya. Azərbaycanın sahəsi 86,6 kvadrat kilometrmiş, neymiş? Ya. Ha, elə olar. Ha, maşallah. Abi bir de şeyi çok seviyorum ya ben. Arabamda hep ona dinliyorum ya. Şeyin adı neydi ya? Üzeyir abi ya. Biliyorum abi. Biz bu gözəl tanıyırıq. Biz bu Azərbaycanın vətəndaşıyıq. Evet. Biz bir vətəndaş olaraq Üzeyri tanıyırıq. Üzeyrin gözəl musiqiləri vardı. Onun mənə bax, mənə bax, mənə gəl mahnısı. Mənim olmalıdır. Ay şey, zəngim sel. Nədir, əskəridən gəlməyimə az qalır. Rəvayət ki, zar, o qədər mahnılar var. Amma kusura bakmayın, ben o şarkıları bana gəl filan duymadım hiçbirini. Ben bir şey duydum ya. Uvertura vardı ya. Var, var, o da yeni mahnı. Ha, o da var, o da var. Abi bir de ben bir şey seviyorum ya. Hep arkadaşlarla şaka filan yapıyoruz. Azeri kelimesi vardı ya. Bətərsənə. Evet abi, evet. Mən üzr istəyirəm, çox üzr istəyirəm. Bizim Türkiyədə gəlmiş həkimimiz Tayfun bəy həm terapevtdir, həm uroloqdur, həm pediatrdır, həm kardioloqdur, həm də Türkiyədə rejissor köməkçisi işləyir. Evet. Hər şeydən sağ olasın abi. Abi bir də bir şey söyləyim abi, bir şey söyləyim sonra abi ya. Sizdə bir laf vardı ya. Salam balam. Salam balam. Bəli Cəfər müəllim. Deyərdim ki, Cəfər bəy, unikal insan, ali varlıq, dahi şəxsiyyət, astronomik. Bəli, bəli, bəli Cəfər müəllim, klinikamız açıldı, hər şey əladır. Deyərdim ki, əsrarəngizdir hər şey. Bəli. Müəllim, təbii ki, Cəfər müəllim, siz bax bu sözlərinizlə, bu sözlərinizlə, onsuz da mənim kövrək qəlbimin incə tellərini sürtüşərək o... Ağarsan sən. Ağarım. Burada bizim yerimizdir. Burada niyə durursan? Kişi, siz çörək pulu qazanmaq istəmişsiniz. Mən də qazanmaq istəyirəm də. Çoxdan yananıq burada. Kişi, xoşuma gəlmir. Gedin başqa yerdə durun. Qərib adam sizi. Salam əleyküm. Taksidir bu. Hər qədər. Ay, çoruğu metrosu neçə qədərsin? Heç neçə ya, 30-dan mı? Demədim, nə çoruğu metrosunu bura qətdi? Dedim, mənə ora apar. Dədəmin görə ki, gülməkdən öldüm. İyi. Nol olur da? O zarafatları yedik, çoruğlu metrosunu deliyəsin. Ha, bu, sən deyən taksilərdən böyle ya. Ceyrandır, ceyran. Özdə qazbet dayın nə qırmızı çıx bilir, nə tıxac bilir. Sirenanı yandırır. Tilliyir, istədiyin yerə səni çatdırır 10-ca dəqiqəyə. Nə dərdir? Eyvallah, tamam. Özüm də keç ot istəyirsən qabaqda. İstəmərsən, keç arxıya uzan, şillən. Orada da dərmanlardan at, başını qoy, gəl. Nə dərdir, macun qoy. Eyvallah, eyvallah, gedək, gedək, gedək. Müzik
Var. Ben şaka için söyledim, anladın mı? Var. Burada jurnalistler oturup siz burada ağzınıza geleni danışırsınız. Ben şaka için söyledim. Çok kalan çok baltun. Pardon. Çok özür istiyorum, çok özür istiyorum. Vacip bir zeng gelmişti. Böylelikle keçek növbəti həkim qardaşımıza. Hoş gördük. Hamınızı salamlayıram. Mən plastik əməliyyat üzrə bir nömrə mütəxəssisəm. Məni hamı tanıyır. Bəli, bəli. Mən sizi elə bir vəziyyətə sala bilərəm ki, sizi heç doğma ananız belə tanıya bilməz. Misal üçün, borcunuz var, kreditiniz var, gizlənirsiniz. Siz dərhal gəlirsiniz mənim yanıma. Bir saat ərzində sən, o sən deyilsən. O ki, qaldı əsas məsələyə qiymət işi, pul məsələsi. Mən çox münasib qiymətlərini eləyirəm, yəni ucuz. Bax, gedin bazara fırlanın. Əgər məndən ucuz əməliyyat eləyən olsa, mən sizi başdan ayağa plastik əməliyyat eləyirəm pulsuz. Pulsuz. Təşəkkürlər, təşəkkürlər, təşəkkürlər. Mən isə istəyirəm ki, bizim jurnalistlərimizi və həkimlərimizi dəhlizə dəvət edeyim. Orada bizi gözəl, göyçək və bir baxışları ilə xəstələrə şəfa verən tibb bacılarımız var. Çox sağ olun. Çox sağ olun. Hamınız çox sağ olun. Bizim tibb bacılarımızın yeni kolleksiyası ilə tanış olduq. Klinikamızı açdıq və biraz bundan əvvəl söz verdiyim o sürprizə gəlib çatdıq. Bəli, mən bir şey nəzərinizə çatdırım ki, bugün klinikamızın açılışı münasibəti ilə axşam saat 7-yə kimi bütün müalicələr pulsuzdur. Səs güldü. Qəşəm. Ay gəl. Zərrabıyam. Get bax gör nə səs güldü. Qapını dağıdırlar. Get, get, get. Ha, bir az sakit də. Nə sındırsın, nə dağıdırsın da? Nə olur ha? Bir az dala çəkilir. Ha, biraz gedin da dala. Qaqaç biraz dala getdi. Ay cəmat, mən bu klinikanın mühafizəçisiyəm. Mənim icazəm olmadan bu qapıdan içəri heç kim girə bilməz. Ay cəmat, ha, girə bilməz. Ha, deyirəm, ha, deyirəm, ha, deyirəm, ha, deyirəm, ha, deyirəm, ha, deyirəm. Amala oradan içəri girməyin. Oy, nənə, nevi dağılsın, nətər adamlar var ə. Ətlər də bir ət, bir anda. Əşi, qaldır əqlərdi. Nə qaldım? Zəhrimə dəldilə, əqlərdi qaldır bir ət. Hə, yaxşı. Ay yolda, bilindi mənə. Sakin, yaxşıyım da. Bir damcı yol verin, sakin. Nətər xeyir ola, görmüş həkim gəlir. İcazə verir. Həkim, buyurun. Bu nə bardaqdır belə? Buyurun, canı ol, deyərəm. Görün sizə nə deyirəm. Həkim sizi nə vaxt çağırsa, onu da girək sor. Əli. Zəhmət olmasa yol verin.
Abdel gol verin daha. Sonra damızlar. Beşirleri beşir. Ha kardeş. Neydi istedim? Tamam budur siz çağır. Ne ne? Parmağını arayır. Ne parmağı parmağı mı? Ay kişi görmürsen hamileye. Ne bozarsın seçtim ben. Ben ne bileyim hamilesen. Gelmişsen hekime problemi dinle. Ben falsız adam burada. Ne çay oldu uşak? 11 aydı. 11 ay. Doğuş kıymetlerinden haberiniz var. Biz gözleyirik ki bir kampanyada zaten bir şey olsun ki bizim de pulumuz cimizde kalsın. Ve şiddetinde ki siz de kampanyadır. Biz de geldi bu. Ay yakış eylem sen. Kampanya zaten boş şeydi. 11 aylık diye. Sabah bugün danışacak uşak. Haberim var. Yakış ben gelip operasyonla hazırlayayım. Siz 2 dakika gözleyin. Doktor hayış eylem biraz tez olun. Dözebilmirim. Aha 11 ay dözmüşsen ay kız. 2 dakika dözebilmirsen. Gözlüğün gelirim. Oldu, oldu. Salamat kalın, salamat kalın doktor, salamat kalın. Görüşürük. Oldu, oldu. Oldu, sağ olun, sağ olun. Ah, çayım geldi. Ümumiyyətlə, Pəriş, sənin bu çay qızdırmağına elə xoşum gəlir. Elə xoşum gəlir. Sən bu otağa girəndə sanki güllər açır bu kabinetdə, çiçəklər açır, quşlar bir cəh-cəh vurur oradan buradan. Ümumiyyətlə, səni görəndə elə bilirəm ki, bir Esmeraldə görürəm Moperdam kilisəsində. Səni görəndə elə bilirəm ki, bir şehli lotus görürəm səhər çağında. Səni görəndə elə bilirəm ki, Kilimanjaro dağlarından süzülüb axıb gələn o çaylar, o xışıltılar, o təbiyyətin... Yaxşı da, doktoru, tanıram axı. Təbii ki, bunlar hamısı bir zarafatdır. Eşdirsən məni, Pəriş. Deməli, bugün bizim klinikamıza çox hörmətli bir insan gəlir. Cəfər müəllimin anası gəlir. Ona görə də həm özünüzü yığışdırırsınız, həm də ki, klinikamızı. Yaxşı, hər şey elə eləyin ki, yüksək səviyyədə olsun. Oldu. Sağ olun. Sağ olun. Sağ olun. Düz bir həftəyə gələrsiniz. Oldu, sağ olun. Sağ olun. Buyurunuz xanım, dərdiniz nədir, probleminiz nədir? Buyurun. Deməli, həkim, mən selfi həvəskarıyam. Şəkil çəkdirəndə dodaqlarımı eləməkdən bezmişəm. Amma ojna şəkil çəkdirəndə dodaqlarım belə də qalsın. Əlbəttə, ojna, əlbəttə. Yəni, həmişəlik belə qalsın dodaqlarımız. Bu dəqiqə, deməli, dodaq uzatma. Tak, düz yanım, qorxmuyum. U eləyin. Bir dəqiqə, müsaxın zəhmət olun. Keç, keçin görüm. Əyləşin. Bunu götürəcəyim. Znaçit, Əflatun Əliyev. Qoy bura qeyd edim sizi. Aha. Çiğindala, çiğindala. Əsəbisiniz deyirsiniz. Znaçit, pad, barodum 3 santı. 3 santı pad, barodum. Böyle. Kaldır. Hadi. Kaldır, kaldır, kaldır. Koy ayağının üstüne, koy. Düz koy. Maladiyas. Aha, 30. Ben buradan yavaş vurup sizin ayağlarınızdan nervinizi yoklayacağım. Siz biraz emansiyonal. Şu etta böyle. Vay, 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 oy, oy, oy. Əkşi qaldır ayaqı görüm. Ay, ay, əti, zəngələ skoru çağır. Zəhrimal ətir, ətir. Ağız, sən nə insafsız insan, oy, oy, dostam, oy, vay, vay. Təbir edin, təbir edin, gözünüz, gözünüz, gözünüz.
Super. Gələ güzgüdə baxa bilərsiniz bizə. Bəh, çiyəli oxşusuz, çiyəli. Xoşuma gəldi, çox sağ olun, doktor. Gördünüz? Bir də ki, necə deyim bilmirəm. Biraz figuramda dəyişiklik eləmək istəyirəm, bildiniz də özünüz. Bildim. Problem deyil, figuranızı dəyişir. Söyle abicim. Manel. Nasıl? Manel. Ya yapma ya, Mamet mi? Ya kocaman adamsın, Mamet ne ya abicim ya. Ya kafa dağıtıyor ya. Abi ne oldu sana, söyle bir bakalım. Söyle. Şimdi ben şuramda. Şu anda nerede? Nerede şu anda? Bakayım bir. Aa tamam, şuranda. Aha ne oldu oranla? İçinde kocaman. Kocaman içinde. Kocaman bir insan var. Aa güzelsin ya. Abicim ben hiçbir şey anlamadım ya senin konuşmanla. Daha Azerice konuşsan ben anlasam seni. Ne olmuş sana? Canım ağrıyor abicim. Canın ağrıyor. Aa tamam. Tamam abicim. Bir kalksan. Bir bakayım sana. Bir dön dön abicim. Dön. Dön. Dön abicim. Çak. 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 Dön abi. Dön dön dön. Abi kocaman adamsın, otur ya, otur, şaka yapıyorum ya. Hiçbir şeyin yok senin ya. Abicim sen hastalanmışsın, tamam mı? Eskiden hastalanır mıydın sen? Bilmiyor musun? Kabak yok uydu ya, şey tele başlıyor. Aha kabak yok uydu canım benim ya. Şimdi abi sen dur ayağa ya. Dur ayağa, tamam. Ha böylece tutarsın, tamam mı? Hayır. Eve gidersin. Sen eve git. Evdekileri söyle ki ben hastalandım, tamam mı? Sıcak su filan bir muamele yap. Olmazsa yeniden gelirsin, tamam mı? Hadi canım benim, öpüyorum ya. Kocaman adamsın sen. Tamam mı? Çak çak. Hadi abi gidersin. Alo. Alo. Kazbek əmi sen harda kaldın? Ha? Dağlar buzunu eritti, xəzan yarpağı öz torpağına qovuşdu. Göydən bədirlənmiş bir səmayla, havayla toqquşdu, sən harda qaldın? Doktor, qadan alaram, gözümü atıb yumumuza atdırıram. Kazbek əmi, sən ambulanssan, sən burada olmalısan. Özdə bugün birazdan bizim Cəfər müəllimin anası gələcək klinikamıza. Tez ol özünü getir, tez. Tez, mən bilmirəm. Tez ol özünü getir, gəl. Ay doktor, qadın qadın, mən də sən işlərimi görürəm də. Bax, yoldaşımızı... yaxşı da yaxşı, bildik. Başa düşdü. Tək elə götürüb bir mikrofonla da qışqıra-qışqıra cəmaata deyəsən. Kazbek day, Kazbek day zarafat elədim, yığışdır o mikrofonu. Yaxşı, yaxşı, bildim, başa düşdüm, başa düşdüm. Gəl, gəl, tez ol özünü getir. Özdə yaxşı yadıma düşdü, sən maşın sürə-sürə telefonla danışırsan, ha, Kazbek əmi? Ha, alo, alo, alo. Kazbek dayı maşınla adam vurdu. Ha, sən bu boyda adamı görmürsən be? Doktor. Sən... A doktor, hər şey yaxşıdır. Əladır, qəşəm, super deyə yaxşıdır, əladır. Ha, bu arabadan sifəti tanış gəlir. Kimdir ki, kimdir ki? Nə oldu doktor, kimdir daha, infarktdadır. Klinikamızın sahibi Cəfər müəllimin anası. Cəfər müəllimin anası, apaz deyik. Allah səni saxlasın, bəlkə qaçaq. Ə, get kökünü ye. Ha, onda mənə bağışa. Oradan iki dənə xərək gətir.